Bugün Tofiq bəy Yaqublunun barəsində olan həbs qətim kəmpəndirinin ev dəsatına dəyişilməsinə dair vəsadət vermişdik. Həm də ki, bu bizim üçün indikator idi ki, görək nə işində qərar aparılıb. Artıq 3 aydır, uzatmanın da vaxtına, yəni bir həftə qalıbdır. Yəni daha doğrusu qətim kəmpəndirinin. Yəni sadəcə bizə məlum oldu ki, heç bir sınır hərəkətlər aparılmayıb. Və sınır hərəkətlər aparılmayıbsa, adamın həbsdə saxlama zərurəti də yoxdur. Məhkəmə əlbəttə ki, təmin etmədi. Bundan apellyasiya şikayəti veriləcək. Və özü də qeyd etdi ki, mənim həbsimin yeganə səbəbi qisasçılıqdır və mənim siyasi, ictimai fəaliyyətimlə bağlıdır. Cəmiyyətdə tutduğum mövqe ilə bağlıdır. Cübri heç nə baş vermədi. Məhkəmə növbəti siyasi sifarişi yerinə yetirdi. Tofiq Yaqubludan qisas alırlar. Tofiq Yaqublunun danışdıqlarının, yazdıqlarının, bu hakimiyyəti ifşa eləməsinin qisasını alırlar. Tofiq Yaqubludan Azərbaycan cəmiyyətinin mübarizə əzmini yüksəltməyinin qisasını alırlar. Bir neçə müddətdir ki, Azərbaycan hakimiyyəti İlham Əliyevin tapşırığı ilə Azərbaycan xalqına qarşı xüsusi əməliyyat həyata keçirilir. Özüm qəsdən Rusiyaların terminindən istifadə edirəm. Necə ki, Rusiya Ukraynaya savaşını xüsusi əməliyyat adlandırır. Belə bir xüsusi əməliyyatı da Azərbaycan cəmiyyətinə qarşı Azərbaycandakı rejim həyata keçirir. Nədir məqsədi bu xüsusi əməliyyatın? Bu xüsusi əməliyyatın məqsədi Azərbaycan cəmiyyətini susturmaqdır. Azərbaycan cəmiyyəti susmalıdır. Etiraz etməməlidir, danışmamalıdır. Bu rejimin rəhbər vəzifəli şəxslərin korrupsiyasını görməməlidir. Müzakirə etməməlidir, jurnalistlər çəkməməlidir, danışmamalıdır. Siyasətçilər öz şəxsi nümunələri ilə insanları ruhlandırmamalıdır. Bütün bu məqsədlə xeyli müddətdir ki, bu repressiyalar davam edir. Tofiq Yaqublu Azərbaycan müxalifətinin ən önəmli liderlərindən biridir. Tofiq Yaqublu şəxsi nümunəsi ilə yüz minlərlə insanı mübarizəyə səsləyən bir şəxsiyyətdir. Tofiq Yaqublu Qarabağ qəhrəmanıdır. Azərbaycan xalqının qarşısında böyük xidmətləri var və belə bir adamı da həbs eləməklə sanki cəmiyyətə bir gözdağı verirlər ki, bizim üçün heç bir fərqi yoxdur, görürsünüz. Təqsiri var, yoxdur, yaşlıdır, cavandır, qadındır, kişidir, fərq eləmir. Qarabağ üçün savaşıb, qazidir, qazi atasıdır, şəhid qardaşıdır, heç fərqi yoxdur bizim üçün, yəni rejim üçün. Hər kəsə eyni repressiv düşmən gözü ilə baxırlar və Azərbaycan xalqını susturmağı qarşılarına bir nömrəli hədəf kimi, vəzifə kimi qoyublar. Tofiq Yaqublunun şərlənib həbs edilməsi də həmin bu əməliyyatın ən önəmli hissəsidir. Çünki dediyim kimi Tofiq Yaqublu azadlıqda olduğu müddətdə hər zaman bütün mərhələlərdə mübarizənin ən ön cəbhəsində olub, öz şəxsi nümunəsi ilə insanları mübarizəyə səsləndirib. İndi də növbə Azərbaycan xalqınındır. Azərbaycan xalqı, mən bunu təkrar-təkrar deyirəm və deyəcəm nə vaxta qədər imkanım var. Bu Azərbaycan xalqına sözçülük elədiyinə görə bugün məhbəsə atılmış insanları tək qoymaq olmaz. Onların hamısına sahib çıxmaq lazımdır. Tofiq bəy başda olmaqla bütün siyasi məhbuslara azadlıq tələb eləmək lazımdır. Quba Divadoğlunu, bizim qəhrəman cəsur jurnalist xanımları, Toplum TV-nin, Abzas Medianı, Kanal 13-ün jurnalistlərini, Xalq Cəbhəsinin fədakar üzvlərini, funksionerlərini, inanclı insanları, vətəndaş cəmiyyətinin təmsilçilərini heç kəsi unutmaq olmaz. Hamıya diqqət edilməlidir. Hamının müdafiəsi ən azı sosial şəbəkələr üzərindən güclü şəkildə getməlidir. Azərbaycan xalqı açıq mesaj verməlidir ki, bu xüsusi əməliyyatla bizi susturmaq mümkün olmayacaq. Tutulanların, şərlənərək həbs edilənlərin yerinə başqaları danışacaq. Daha da ucadan danışacaq. Azərbaycan xalqını susturmaq, Azərbaycanı türkmənistanlaşdırmaq mümkün olmayacaq mesajını hər gün daha çox sayda insan verməlidir. Sağ olun, diqqət. Aprel ayının 4-cü ay tamam olunur qanunsuz həbsinin və bugün də prosedur gərəyi vəkillər indiki həbsin ev saxlığının əvəz olmasından bağlı şikayət edirdi. Azərbaycan reallığı və məlum oldu ki, yəni həmişəki kimi vəsadət təmin olunmadı və Tofiq Yaqublu yenə həbsdə saxlandı. Bu
3-4 ay yaxın bir müddətdə heç bir istintaqdan söhbət gedə bilməz. Qəti olaraq heç bir istintaq hərəkəti getməyib. Və bu həbsin özü və bu qədər istintaq, heç bir istintaq hərəkətin aparılmaması onu göstərir ki, Tofiq Yağubu həqiqətən də saxta ittihamla həbsdədir. Onun barəsində açılmış cinayətçi qanunsuz və əsassızdır. Və onun həbsdə saxlanması sırf onun siyasi fəaliyyəti ilə bağlıdır, onun tənqidi fikirləri ilə bağlıdır və birbaşa İlham Əliyevin sifarişi ilə bağlıdır ki, Tofiq Yağubu hal-hazırda həbsdədir. Artıq bu onun 4-cü barəsində açılmış 4-cü cinayət işidir və bu qədər müddətdə Tofiq Yağubu demək olar ki, ömrünün yarıdan çoxunu artıq həbsxanada keçib. Son 12 ilimiz bizim həbsxanada, təəssüf ki, həbsxana ilə bağlıdır və bu da onu göstərir ki, İlham Əliyevin Tofiq Yağubuya qarşı açıq qərəzi var, nifrəti var və bunu da gizlətmir. Və heç bir istintaq hərəkətinin aparılmaması onu bir daha onu göstərir ki, ortada heç bir cinayət yoxdur, heç bir ümumiyyətlə cinayətdən söhbət gedə bilməz. Birincisi, evimizə gətirdikləri, qoyduqları pul bizə məxsus deyil. O özləri, polislər özləri gətirib qoymuşlar. İkincisi, adamın evində pul olması niyə cinayət əməli daşıma, niyə cinayət tərkibi yaratmalıdır? O heç aydın deyil bizə. Tək bizlə bağlı deyil və bu abzası medianın işində də görüldü, toplu medianın da işində görüldü ki, niyə adamlarda pul olması cinayət hesab olunmalıdır? Bundan əlavə də ki, biz hələ şikayətçi kimdir tanımırıq. Bu adam, yəni bir şikayətçi olan adam, yəni əgər Tofiq Yağubu həqiqətən ondan pul alıbsa, bu adam zərər çəkəndirsə, bir gəlib ailəsi ilə danışmalıdır ki, mən sizə bu qədər pul vermişəm, mənim pulumu qaytarın. Biz hələ şikayətçinin zərər çəkəni kim olduğunu tanımırıq. Ha, məhkəmə istintaq onu belə elə gizlədirlər, elə saxlayırlar. Biz indi bu istintaq müddətidir deyə heç bir bu cinayət ilə bağlı heç bir şey görürsük ki, mən də yazmıram, paylaşmam, eləmirəm ki, biz istintaq müddətinin bitməsini gözləyirik. Çünki hər şey onların əlindədir. Bizim o qədər arqumentlərimiz var ki, bu cinayət işinin saxta olması ilə bağlı. Biz bu arqumentləri sadalayarıq. Onlar da gedər ki, əllərində deyil, o qədər saxta sənədlər düzəldilər. Hər sualımıza bir cavab olaraq gedib bir saxta sənəd düzəldib gətirib cinayət içinə tikəcəklər. Sonra deyəcəklər ki, bax, bu da cinayət işi. 15 yanılmansa ata dedi 15 cilt mi cinayət işi var? Yəni o qədər cilt. Yəni nədir biz başa düşmürük? Yəni anlaya bilmirik. Yəni anladığımız odur ki, bəli, bu həbs İlham Əliyevin sifarişindən gerçəkləşib. O Tofiq Yağubu nifrət edir və bunu da gizlətmir.